Belə ölkə xaricinə qismət olmayıb getməyə sözünə çıxıq. Amma belə ölkə daxilində olmuşam öz rayonlarımızda, Cənub bölgəsi daha doğrusu yayda bir-iki dəfə olmuşam. Qəşəngdir, qeydiləsi Lənkəran, Lerik, Lerik, laf qəşəngdir. Belə də ki, öz qalxdı, Zaqatalladı, Tovuzdu. Tovuza qismət olub getməyə, amma qalxa Zaqatallaya getməmişəm. Qismət olsa gedərəm bu yay, amma alınmayacaq. Bu yayda əskəriyə gedirəm 5-10 günə. Qismət olsa gələndən sonra da ölkə xaricində də hara olsa. İnşallah ki, Türkiyəyə getməyi planlaşdırıram İstanbula bir ay sonra. İstanbula gedənə qədər də ki, inşallah Qəbələyə gedəcəm. Daha xoş gəlir və daha dostlarım falan var orada. Bizdə də hal-hazırda qiymətlər normaldır, yəni turizm inkişaf eləyib. İnşallah yəni bizdə də bir neçə turlara qatılmışam və hal-hazırda da qatılacam Türkiyəyə gedənə qədər. Mən ən çox, Türkiyə bir də Hindistanı ən çox sevirəm. Orada gəzmək istərdim, oranı görmək və aktyorlarla, Hind aktyorlarla tanış olmaq istərdim. İsmaildə olmuşam kəndində, ora gəzmişəm, amma başqa ölkələr gəzmək istərdim. Türkiyədə keçmək istəyirdim, çünki ora qəşəngdir İstanbulda. Həm xalam da orada yaşayır. Həm də ki, sərinliyi bir də Batumidə keçirdim, orada lap qəşəngdir. Əsas ölkə daxilində, Qubada, belə, Nabranda. Qiymətlər də sərfəlidir. Ən çox şey, Batumi daha sərfəlidir, belə. Yayda istirahəti. Mən bu yay Qusarda, Şamaxda, Lerikdə, Lənkəranda olmuşam. Yəni ki, istəyərdim ki, yəni Türkiyəyə gedəm də bu yay. İstirahəti orada keçmək istəyirəm. Yəni, getdiyim bayaqlar, adı çəkdiyim rayonda, şəhərlərdə, yəni ki, normal qiymətlərlə rastlaşdığında, yəni ki, normaldır hər şey. İstəyər günlərini çox istərdim Respublikanın kənarlarına gedək. Yəni, Türkiyə, Gürcüstan planlaşdırıram gedməyə ailənlə. Bunun da səbəbi odur ki, orada həm maddi olaraq onlara imkan verir, orada istirahət. Bir də ki, xidmət orada yüksək səviyyədədir. Yay tətilini, qarşıdan gələn yay tətilini düşünürəm ki, Bakıda keçirəcəm. Çünki təhsilinlə bağlı ciddi planlarım var. Və növbəti semestrdə təhsilimi Fransada davam etdirəcəyimdən hazırda fransız dilimi təkmilləşdirməliyəm və buna görə də düşünürəm ki, əsasən Bakı şəhərində olacağam. Vaxtımın boş vaxtı qalarsa, onu dostlarımla keçirəcəm. Amma düşünürəm ki, əsas bu yay tətilim bir ənənə olaraq məndə həmişə elədir. Yenə də Bakıda, dərslərdə və s. məşğələrdə keçirəcəm. Düşünürəm ki, 1-2 dəfə bəlkə alınsa, tanışlarımla rayonlarımda səfər edəcəm. Amma düşünürəm ki, bir qayda olaraq, əfsuslar olsun ki, bu isti günlərində Bakıda olacaq. Həmircanova Fidan. Yay tətilini, nə bilim, başqa ölkədə, çünki başqa ölkədə yeni sərin olur, belə baxanda. Bakı çox isti, çox isti ölkədir. Yəni, burada biraz paxtaxtı şəhərdir. Burada biraz çətindir də keçirmək. Xarici, nə bilim, ümumiyyətlə, mən... Özdə çox müasir, Azərbaycandan, yəni ki, biraz müasirlikdən arxaya qalıb, başqa ölkələr müasirdir, yəni orada olmaq indi daha da yaxşı olardı məncə. Yay tətilinin rayonlarda, yəqin ki, Qubada, nə bilim, Şamaxıda, ölkə daxili. Xarici getməyə pul yoxdur. Belə imkan daxilində olan bu rayonlarda, otellərdə qalmıram. Ya qohuma, tanışa, ya belə evdə kirayə verən olur. Rayonda Qubada misal üçün evi belə deyək də, yəni bir həftəyəcə də 100 manata verirlər. Mən ən çox Şamaxıda, elə öz rayonumuz Tovuzda, elə ən gözəl gəzməli yerlər, Şəmkir rayonu. Çox bu illəri orada istirahətimi orada keçirdim. İnşallah da yenə də hələ ki qabaqda hələ ki gəzməyə yerlər o qədər rayonlarımız var ki, Qəbələ, İsmayıllı. İnşallah görək orada getmək fikrim var. Xarici ölkələrə necə, maraq necə ya daxil? Marağım var, amma hələ ki yaşım 18 yaşım olana qədər, yəni hələ ki burada oxuyuram, ona görə də getmək şansım yoxdur. Мы были на соревнованиях в Армении, сейчас едем домой, приехали в Баку погулять. Очень красиво, очень нравится этот город. Всё чисто, красиво. Нам тут нравится, в общем. Всё интересно. Магазины тут, по магазинам ходим. Шопинг туда-сюда. Всё нормально, да, нравится всё. Ötənlərə baxanda, xarici turistlərin sayında təbii ki azalma var. Bu azalmanın da səbəblərindən əsas amillərdən biri oldu. Manatın uzlaşması, dünyada gedən iqtisadi böhran, sonra axır zamanlarda terror aktları, təyyarələrin rə qarşı olan terror aktları
xarici idim turistlərdə psixoloji bir şey, duruxma yaradıb və gediş-gəlişlər azalıb. Azərbaycan turistlərinin əksər səyahət etmək istədikləri ölkə Türkiyədir. Bu da ondan qaydaqlanır ki, Türkiyədə turizm sektoru artıq özünə məxsus yerini tutub. Həm qiymətlər ucuzdur, servislər çox yüksək səviyyəsindədir. Eyni zamanda dil problemi, mentalitet problemi Türkiyə ilə bizdə yoxdur. O məsələlərə görə Türkiyəyə gedənlər üstünlük təşkil edir. Amma eyni zamanda Gürcüstan qonşu ölkə olduğu üçün və qiymətlər daha münasib olduğu üçün Gürcüstana da böyük yaxın var. Bundan başqa bu illəri Avropaya maraq artıb. Azərbaycan manatasının ucuzlaşması təbii ki, buradakı qiymətlərin xarici turistlərə cəlb edici olmağının mühitini yaradıb və bura gələn turistlərin sayı artıb. Ancaq bura gələn turistlərin sayının artmasında tək manatın devalvasiyası yox, eyni zamanda dövlətimizin gördüyü bəzi tədbirlərində böyük təsir olub. Bu viza rejiminin sadələşdirilməsi bizim ölkəmizə gələn turistlərin sayının artmasında ən böyük amillərdən biridir. Azərbaycanda ölkə daxili turizm sektorunda dönəm yaranıb, inkişafa doğru dönəm yaranıb və gün-gündən turizm sektoru gelişməyə doğru, inkişafa doğru gedir. Və bu da turistlər, həm turistlərin sayında nəzərə çarpacaq artım müşahidə olunduğunda özünü göstərir və eyni zamanda gələn turistlərin Azərbaycan haqqında rəylərində öz təsirini göstərir. Düşünürəm ki, yaxın illərdə Azərbaycanda turizm sektoru dünya turizm məkanlarının siyasında öz yerin, layiqli yerini tutacaq. Globus Travel olaraq biz hər zaman müştərilərimizə fərqli kampaniyalar təklif eləmişik. Bu ildən etibarən biz əsas istiqamətimizi incoming yönündə həyata keçirdirik. Xaricdən gələn turistlərə yüksək xidmət göstərmək istiqamətində böyük işlər görmüşük. Bu illəri biz ölkə daxili turlar, 29 ölkə daxili tur təqdim edirik. Həm Azərbaycan vətəndaşlarına, həm də qıraqdan gələn turistlərimiz üçün. Fərqli-fərqli turlardır. Dəniz qayıq turlarından, ovçuluqdan, adi həftə sonu turlara qədər müxtəlif turlar təklif edirik. Bizim şirkətin qiymətləri daha münasibdir və biz turizm sektorunda daxili turlarda yolçuların sığortalanması məsələsini gündəmə qaldırmışdıq və bu məsələni həll eləmişik. Bizdə daxili turlarda tək araçlar yox, eyni zamanda turistlər də sığortalanır.